Neydim bir gece mən mütrib olanda, bir cennətə çevrildi mənim məclisim onda. Sordum ona, ey qalblər açan həmdəmin insan, qaldır göyə min nəşə duyaq bəlkə sazımdan. Mütrib eşidib qalxdı haman sazsız əli ilə, cismi ilə, başı ilə və o mənalı dili ilə, nitqi ilə tutub qollarını bağladı sazın, kəsti yolunu, qarşısını saxladı sazın. Bu rütbə nədir? Sordum ona, söylə bir ey yar, bir rütbə ki zatında tapılmaz dolaşıqlar. Mütrib dedi, ruhani olan feyzidir feyzim, nadanlıq olar qeyrə könül vermə nə lazım. Qeyri kəsə bu dəhridə meyl etmə ey insan, dost sözünü dostun ürəyindən eşit hər an. Öz sirrini açma neyə, saxla onu pünhan, çün ağzı açıqdır, danışar hərzə və hədyan. Dəftən uzaq ol ki, işi ahlə təğandır, bir sirlə ilə hər şeyi dünyaya açandır. Öz sirrin ilə çəngi dəxi eyləmə məhrəm, çünki qulağın bursa açıb söyləyəcək həm. Öz sirrini tembura da gəl açma ki səndən, gizli işini öyrənəcəkdir sənə düşmən. Qanından uzaq gəz, ona sirr açma kənar dur. İzhar eləmək üçün onun yüz dili vardır. Dığmır. Hansı sinəni gerçi o gövdən vətən etdi, o sinədən Allaha ibadət yoxa getdi. Bir barmağı ki öz sinənə cəlb elədin sən, asudəliyin təsbihinin xanəmdə şərab məclisi vardı. Nur səpmiş idi hər tərəfə badə çırağı. İçdikcə başın qızdı, ürək zövq ilə doldu. Bir xeyli zaman tar ilə çəng həmdəmim oldu. Bir gün oturub başda fərəh, qəlbidə minraz, meyli ürəyim neylə məni eylədi dəmsaz. Sordum ona, ey qəm elinin tacı qüruri, niçün sarısan, anlat o qəlbindəki şuri. Söylə, digərin ah nə yanıq nalələrim var, solğun yanağından tökülən jalələrim var.